Faberlic şirkətində yeni qeydiyyatdan keçmiş məsləhətçi ilkin növbədə nələr etməlidir və nələr qazanır? Bunun haqqında video çəkirəm. 20% endirim qazanır və saytdakı 75% endirimlərdən də yararlanır və ilkin növbədə təbii ki, hədiyyə qazanmaqla başlayır işə. Kataloqun arxasındakı hədiyyə hansıdırsa, şərtlər hansıdırsa onu yerinə yetirir. Hal-hazırda kataloq qiymətli 40 manatlıq alış-veriş edib 34 manat ödəyir və 46 manatlıq dəyərindəki məhsul, iki məhsulu 0,03 qəpik, yəni pulsuz şəkildə hədiyyə qazanır. Hədiyyəni isə növbəti alış-veriş zamanı sifarişlərin içərisində götürür. Qeyd edim ki, bu ilkin mal dövriyyəsini siz öz evinizin ehtiyaclarını da ala bilərsiniz. Təbii ki, məhsul çeşidi çox olduğu üçün siz marketdən yox, buradan alacaqsınız və bunu yerinə yetirəcəksiniz. Amma istəsəniz əlavə gəlir kimi satışla da eləyə bilərsiniz. Bunun üçün siz aktiv olacaqsınız statuslarda və alış-verişinizi edəcəksiniz. Bundan da əlavə şəbəkə yarada bilərsiniz. Şəbəkə yaratmaqdan ötürü kataloq qiymətli 30 manatlıq alacağınız bir məhsulu təbii ki, 20% endirimlə 25 manata götürdüyünüzü və 5 manat oradan qalan xeyrin alıcının öz cibində qalacağını izah edərək həmin alıcını komandanıza gətirmiş olursunuz və bu da sizin şəbəkə yaratmağınıza köməklik göstərir. Qeyd edim ki, günəş sistemi ilə çalışmıram, kök sistemi ilə çalışdığım üçün sizə komanda yaratmaqda da köməklik göstərirəm. Komanda yaratmağın üstünlüyü ondan ibarətdir ki, yəni siz tək işləmirsiniz, rəhbərlə, yəni mənlə birlikdə işləyirsiniz. Və əgər siz mənim sizə yaratdığım komandanı ələ alıb, o komandanı öyrətməyə meyilli olursunuzsa, o komandanı idarə etməyə meyilli olursunuzsa, bu komanda sizin çox gözəl işinizə yarayır və siz də müəyyən bir dövrdən sonra ikinci qolu açıb inkişaf edirsiniz və tabloda görsənən marketinq plandakı qazancları əldə edirsiniz. Və burada da göstərdiyim kimi İkinci qolu açıb siz çox gözəl gəlirlər qazana bilərsiniz. Faberlic şirkətində çatdırılma tamamilə pulsuzdur, qeyd edim. Ailə müqaviləsi var, analıq bonusu var. Bütün bu üstünlükləri həftədə 2 dəfə pulsuz təlimlərlə öyrədirəm və təbii ki, lider olaraq ayrıca xanımlarla da təkbətək işləyirəm. Hazır PDF-lər, təlimlər var. Bunları sizlə bölüşürəm və yenə deyirəm, tək yox, birlikdə işləyirik. Birlikdə işləməyimizin nəticəsində siz çox gözəl qazanclar əldə edirsiniz. Qeyd edim ki, əgər siz aktiv xanımsınızsa və bu mal dövriyyənizi sadəcə 40 manatla yox, 50 balla edirsinizsə, 50 balın da özünə görə belə deyim ki, üstünlükləri var. Bu zaman siz 50 balla işləyirsinizsə 26% endirimdən götürürsünüz məhsulları və təbii ki, komandanız əgər varsa, komandanızın da həcmli endirimini götürürsünüz. Şəkildə də onu sizə qeyd izah eləyəcəm. Sizin şəxsi 50 balınızla komandanın 50 balı üst-üstə gəlir və siz 26% endirimdən əlavə komanda balınız 100 bal olursa, anında 3 faizli məsləhətçi olursunuz və 4 manat maaş alırsınız. Təbii ki, siz bu 3 faizi şəxsi öz 50 100 balınızı tamamlayaraq da ola bilərsiniz. Bunun da ötürü nə etmək lazımdır? Daha aktiv olmaq lazımdır. Öz evi üçün alış-veriş etmək üçün Faberlic şirkətinə gələn xanımlar İndi bəlkə də bu videoya baxaraq deyir ki, mən necə 100 bal edə bilərəm? İnanın ki, siz bunu satış etmədən də edə bilərsiniz.